Salam dostlar. Mən bu gün sizə test hesablama bacarıqları haqqında bildiyim, əldə etdiyim biliklərdən və sizlərə nümunə verəcəm. Əvvəlcə başlayaq. Mən digər səhifədən başlamadım. Çünki onlar çox asandır. Onlar hamı bilər dedim. Yəqin ki, biraz daha qəliz məsələləri keçək. 417 Çıx 199. Bərabərdir 218. Biz bunu asan yolla hesablamaq üçün 199-u yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda nə qədər elədiyini tapırıq əvvəlcə. Çıx 199-u yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 200 eləyir. Və 200 ilə 199 arasındakı fərq 1 olduğuna görə biz bunun üstünə bir gəlir ki, çıxdığımız rəqəm elə bir 199 alınmış olsun. Yenidən üstünə bir gəlir. Çünki biz bir rəqəm artıq çıxmışıq bu ədəddən. O da bərabərdir. 417-dən 200-ü çıxdı. Tamamı bilir ki, 217 qalır. Onun da üstünə bir gəldik də bərabərdir 218. Sonra isə bir misal daha göstərək. 535 çıx 397 bərabərdir 138. Burada isə 535 çıx 397-ni yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 400 eləyir. Və 400 ilə 397 arasındakı fərq 3-dür. Burada biz 3 rəqəm artıq çıxdığımıza görə bunun üstünə 3 gəlir ki, 397 çıxmış kimi görünsün. Sonra 100, o da bərabərdir əvvəlcə çıxarıq. 135 üstə gəl 3 bərabərdir 138. Sizə indi bir misal vereyim. 399 bərabərdir. İndi isə siz bunu həll edib mənə yorumlarda, şərhlərdə yaza bilərsiniz. Sizin şərhlərinizi gözləyirəm. İndi isə helərik. Sağ olun.